Mən öz dastanımı yazıb gəlmişəm. Ey qarib məmləkət, ey qurbət diyar, demə yollarımı azıb gəlmişəm. Alnıma nə yazıb Allahım bilər, mən öz dastanımı yazıb gəlmişəm. Köküm, çiçəklərim, tağım ordadır. Mən burada xəstəyəm, sağım ordadır. Aranlı yaylaqlı dağım ordadır. Damlayam qayadan sızıb gəlmişəm. Özün bil, özgəyə bildirmə məni. Ağlada ağlada güldürmə məni. Sən Allah qurbətdə öldürmə məni. Vətəndə qəbrimi qazıb gəlmişəm.